Şamaxı rayon Göylər kənd sakini Rəhimov Sahəddin kanalımıza müraciət edərək şikayət etdi. Şikayətçi deyir ki, 25 ildir çörək pulu qazandığı ət mağazasını əlindən alırlar. Belə ki, ət mağazasına yaxın yerdə benzin satılır və həmin şəxs mağazanın yerləşdiyi ərazinin dona verilməsini tələb edir. Ərazi isə bələdiyyəyə məxsusdur və sahibkar hər ay vaxtı-vaxtında dövlət vergisini ödəyir. Məsələ ilə bağlı məhkəmə iclası keçirilib. Maraqlı tərəf isə qarşı tərəfin heç bir əsaslı sənədi olmadan məhkəmə qərarının onun xeyrinə həll olunmasıdır. Məhkəmə qərarından sonra çarəsiz qalan şikayətçi bu haqsızlıqla barışmaq istəmir. Kanal 24 vasitəsilə ölkə başçısı İlham Əliyev və lazım orqanlara müraciət edən vətəndaş məsələnin araşdırılmasını və yardım göstərilməsini xahiş edir. Mən Rəhimov Sahəddin Cəməlioğlu 1956-cı ildə bu kətdə anadan olmuşam. Bu kətdə böyümüşəm. Əsgərlikdən gələndən sonra da bu safxozda, kolxozda fəaliyyət göstərmişəm. Sürücü kimi, fəhlə kimi. Sonra Sovetlər Birliyi dağılan anlardan iş olmadı, yerli hakimiyyətin, ondan kənd sovetinin göstərişi ilə, icazəsi ilə, yəni burada mən bu ət satışı ilə fəaliyyətə başlamışam. O fəaliyyətə başlamaqla da bugünkü günəcən həmin işinə İşləyib ailəmi dolandırmışam. 12 baş ailə dolandırıram. Hamısı məktəblidir, başqa yerdən də gəlirim yoxdur, ancaq kənd təsərrüfatı ilə məşğulam. Xırda heyvanları alıram, kökəldirəm, sonra gətirib burada kəsib cəmaata satıram. Və cəmaatın heyvanını da bazara aparmır, gedib ucuz qiymətə satmır, burada məni kəsdirir, mənfəət əldə edir. Onlar da ziyana getmirlər. Bax, beləncəyinə fəaliyyət. Hər Uçotda durmuşam, bax, indi çəkib göstərə də bilərsiniz. Şot çikim qanunu, orada kassa aparatım, bütün vergiləri ödəyirəm, yönüm var, vergi ödəyicisiyəm. Bax belə, baytarlıqda qeydiyyatda durmuşam, hər bir şey qaydasındadır. İndi gəlib bu xanım hardan peyda olubsa, indi gəlib deyir ki, buranı sən nə haq dikmisən, qanunsuz dikmisən, buradan sök, köç. Burada mən obyekt dikəcəm, tikinti dikəcəm, nə edəcəm? O xanım kimdir ki, burada? Bu xanım burada yaşamır, özü göylərdir. Özü Bakıda, bildiyimə görə hansısa bir universitetdə müəllimə işləyir. İsmailova, Elizə Sahadullah qızı. Yoldaşının adını biləm ki, Saymandır, o da yazıcı publisistdir. Əsas da elə işi qarışdıran da odur. Hər yerə gedir, məhkəmədə də, məhkəməyə də verən o olub. Onların zabordan içəri əraziləri var, 10 sotdur, 12 sotdur, bilmirəm, onların əraziləri də ora. Yəni o xanım iddia edir ki, bura ona məxsusdur. Bəli, indi o çəkiliş deyirlər, bax bu görünən çəpəri də qanunsuz olaraq çəpərləyib götürüb zəbt edib oranı. 6-7 sot torpaq zəbt edib, mən burada 40 kvadrat yerdə fəaliyyət göstərdim. Deyir, buradan çıxmalısa. Məhkəməyə müraciət eləmişsiniz. Bəli, məhkəməyə əksinə o müraciət eləyib və orada da məhkəməni də Məhkəmə də qeyri-qanunlu getdi, məhkəməni də onlar utdular. Şamaxı rayon məhkəməsi 2 dəfə qərar dəyişib. Boyla bağlı. Əvvəlcə ərazim dedi, bura gəlib baxış keçirdilər, hamısı yalan oldu. Sonra qərarı dəyişdirdilər, bu səfər güya dedi ki, burada indi çəkib göstərəcəksiniz. Güya zapravqam var burada. Amma o da zapravqa döyü, Engils adına safxozdan qalan kalankalardır. O da Putulke ilə indi bəlkə də qaçdı gizləndi o bizi görüb. Putulke ilə burada benzin satır. Gəlir Şamaxıdan alır, gətirir burada Putulke ilə bu zarıl adamlara satır. O ilə məşğuldur burada. Çayxana işlədir və salam. O belə. Sonra da o da düz gəlmədi, dedi ki, güya ki, mən buradan darvaza qoyacaq. İndi xahiş edirəm, oranı çəkin, göstərim. Buradan o yerin axırına kimi neçə darvaza yerləşdirmək olar. Hətta burada bir kiçik Balaca vertolyot düşməyə aeroport da düzəltmək olar. Nəinki keçid. Bura bələdiyyə torpağıdır. İndi yəqin ki, bələdiyyə kətdə isə gələr. Mən zəngə çağırtdırmışam ki, xahiş edirəm, bura gəlsin. Gələr, o da öz sözünü deyər. Son olaraq o demək istəyirəm ki, xahiş edirəm, bu işıqlandırın. Yəqin ki, aidəti orqanlar bizim səsimizi eşidər, səsimizə səs verər. Məni bu bəladan qutararlar. Çünki bu insanların əlindən mən baxdım ki, qutarmaq qeyri-mümkün işdir. Bunlar nə mən ölüm bilmir, nə sən öləsən. Deyir, çıx, burada nə obyekt dikəcəksin? İndi çəkib göstər.
xahiş edirəm ki, çəkərsiniz. Bura böyük kanalıdır, su kanalı. Mən də bax örmüşəm, o da o gətirib hörüb, bax o görünən yeri də o özü hörüb, gətirib birləşdirib mənim butkama. Hörüb, hörüb də. Burada əvvəl qabaqlar iki nəfər adam, iki butka var idi. Mənlə burada Əliyibə kişi vardı, onun butkası idi. O xırdavaz satırdı, mən ancaq ət dükkanı. Bax belə qardaşım. Adım Şərifov Nemətdir. Mən də bu kətdə doğulmuşam, boya başa çatmışam. Burada gözümü açandan elə həmin burada bu ət kəsib, yəni cəmaata xidmət göstəribdir. Burada hamıya bəllidir, bütün cəmaatdan da soruşa bilərsiniz. Bura böyük arx olubdur, burada hamı üstün tutubdur. Yəni belə, bu kişiyədə burdan 5-6 kvadrat yer veriblər balalarını dolandırmağa. İndi burda gəliblər ki, bəs bura bizimdir. Yəni bura özü çəkib göstərərsiniz, bu zabor olub, bu nə ki burada evlər var, bu sonradan tikilmə evlər. Bura qaraç olubdur əvvəl. Yəni o zabordan da o tərəfə olub, o nə ki ərazilər olub orada. Burdan bu tərəfə həmişə boş olub, arx olub. Burdan su gedib belə bu tərəf. Biz o demək istəyirik ki, bu işə obyektiv baxsınlar, hamının sənədin araşdırsınlar, görsünlər kim düzdür, kim səhvdir. Şu nə əsaslan iddia qaldırıb? Heç bir əsası yoxdur, heç sənədi yoxdur. Onun iddia qalxır ki, yəni bu obyekti sökün burdan. Bizdən sonra gəlib düşüb bura, öz də deyir ki, obyekti sökün. O obyektin sökülməsi, yəni burada özü istəyir nəsə? Yox, nəsə indi bacısı onun Bakı Dövlət Universitetində müəllimədir, nədirsə. Yox, nəsə burada tikdirmək istəyir, nədirsə vəzifəsindən sui-istifadə edir, belə də yəni. Aydın. Məhkəməyə müraciət eləmişsiniz? Məhkəməyə müraciət eləmişik, məhkəmə də qərar çıxardıb. Yəni onların qarşı tərəfin xeyrinə çıxardıb. İndi nə əsas çıxardıb, o da araşdıracaq, o yalan ki, siz araşdıracaqsınız, işıqlandıracaqsınız. Belə də. Yəni heç bir sənədsiz məhkəmə qərar çıxardıb ki, bəli, qarşı bəli. Bura bələdiyyənin torpağıdır. Bələdiyyənin. Bələdiyyənin də 25 il bundan qabaq kağızı var bizim əlimizdə. İndi son olaraq nə demək istəyirsiniz? Son olaraq budur ki, yəni lazımı qurumlara lazım olsa müraciət eləyəcək. Yəni bu vergi veririk burdan, dövlətə vergi verilir, amma o heç nə. Adı zapravkadır, heç bir zapravka. Tılkı ilə satır benzini. Biz dövlət, burada vergisi verilir, sosiala verilir, hər bir də. Yəni dövlət necə lazımdır, burada obyekt fəaliyyətini göstərir. Lazımı orqanlara, Mehriban xanıma, cənab prezidentimizə xahiş edirik ki, yəni bu işə baxılsın.